Heydər Əliyev Sarayında Zəfər Fest Yaradıcılıq Festival sərgisi keçirilib. Sərgidə 70-ə yaxın rəsim və əl işi təqdim olunub. Heydər Əliyev Sarayında Zəfər gününə həsr olunan Zəfər Fest Yaradıcılıq Festival sərgisi keçirilib. Təhsil Nazirliyinin təşkilatçılığı ilə keçirilən sərginin məqsədi qəhrəmanlarımızın əziz xatirəsinin ehtiramla yad edilməsi, uşaq və gənclərin maarifləndirilməsi, qazanılan zəfərin bütün türk dünyasının qələbəsi olduğunun gənc nəslə çatdırılmasından ibarət olub. Bizim 70-dən çox uşaq gənclər mərkəzlərinin iştirakçılarının, bilavası uşaqların əl işlərindən ibarət sərgi kompozisiyaları nümayiş olur. Sözsüz ki, bu tədbirdə ən böyük heyət müəllim, pedagoji kollektiv və uşaqlardan ibarət olan böyük bir kütlədir. Bədii hissədə Təhsil Nazirliyi sistemində fəaliyyət göstərən Uşaq Gənclər İnkişaf Mərkəzlərinin, Bədii Öz Fəaliyyət Kollektivlərinin, Cövdət Hacıyev adına 3 nömrəli 11 illik musiqi məktəbinin və Bülbül adına orta ixtisas musiqi məktəbinin kollektivlərinin ümumilikdə isə 300-ə yaxın məktəblinin iştirakı ilə ədəbi bədii kompozisiyalar nümayiş olunub. Məktəblilərin ifasında vətənpərvərlik mövzusunda şeir və mahnılar səsləndirilib. Nəzrin Əzizli, Həmid Əhmədli, Səkinə Hacıyeva, Mədəniyyət Xəbərləri.